Hamınıza salam, mən Əliş və kanalıma xoş gəlmisiniz. Kesin də paylaşdığım dərs oxumaq üçün necə həvəsli ola bilərik adlı videoya artıq 5000-dən çox baxış gəlib və bu qədər maraq göstərdiyiniz üçün təşəkkür edirəm və bu qədər maraq olduğu üçün belə yeni bir video hazırlamaq istədim və bunu da bildirim ki, kanalı izləyən insanların bir çoxu kanala hələ də abunə deyil, hardasa istəyərdim ki, 80%-dən daha çox hələ də abunə deyil və zəhmət olmasa ona görə də kanala abunə ol düyməsinə basmağı unutmayın, çünki bu mənim üçün artıq önəmlidir və kanalın daim inkişaf eləməsi və gələcəkdə yeni videolar paylaşmaq üçün artıq vacibdir. Bu dəfə isə yeni bir video paylaşıram və bu videoda həm imtihan həftəmi göstərmək istəyirəm, yəni hal-hazırda mənim imtihan həftəmdir və imtihan stresinə necə başa çıxıram, bunu sizinlə paylaşmaq istəyirəm, öz təcrübələrimi bölüşmək istəyirəm. Yəni yaxın bir neçə ay ərzində bir çox abituriyentlərin imtahanı olacaq və eyni zamanda universitetlərdə bir çox tələbələrin imtahan dönəmidir və bunu nəzərə alaraq belə bir video hazırlamaq fikrinə düşdüm və hal-hazırda siz bu maraqlı videonu izləyirsiniz. İmtahanlara hazırlaşarkən stresli olmaq üçün mənim birinci və ən başlıca prinsipim əvvəlcədən hazırlıqlı olmaqdır. Yəni nə qədər tez hazırlaşmağa başlasanız, o qədər çox hazırlıqlı olmuş olacaqsınız və böyük bir dərs materialını qısa bir zaman sıxışdırmaq kimi bir dərdiniz olmayacaq. Çünki nə qədər əvvəldən vaxtınız olsa, o vaxt bölgüsünü görüb, yəni o qədər bir vaxtınızın olduğunu görüb, daha rahat bir formada, daha az stresinə hazırlaşmış olacaqsınız və bunun nəticəsində daha yaxşı nəticələr əldə edə bilərsiniz deyə düşünürəm. Şəxsən mənim üçün də bu belədir. Nə qədər əvvəldən hazırlaşmışamsa, nə qədər daha az stresinə hazırlaşmışamsa, bu zaman daha effektiv bir nəticə əldə etmiş oluram. Deyək ki, imtahana çox az zamanınız qalıb və öyrəndiklərinizin çoxunu unutmusunuz və ya təkrar edəməmisiniz. Bu zaman sizə ən birinci növbədə məsləhətim dərindən nəfəs almağınız və rasional düşünməyinizdir. Çünki imtahana az vaxt qalanda insana daha çox stres basır və bu zaman insan öz rasional düşüncəsini də itirir və hamısını artıq bir-birinə qarışdırmağa başlayır. Çünki ilk andan həyəcanlanmağa başlasaz, imtahana da həyəcanla girəcəksiniz və həyəcanla oxuduğunuz dərslər daha az effektiv olacaq, daha az yaddaşınızda qalacaq. Ona görə də ən birinci məsləhətim budur ki, əvvəlcədən hazırlaşın və əgər qısa bir zaman qalıbsa, çalışın ki, o dərs bölgüsünü, nəyin daha çox önəmli olduğunu yaxşı bir formada bölə biləsiniz. Bir az əvvəl dediyim, imtahana qısa zamanda hazırlaşmaqla bağlı olan məsələyə bir daha toxunmaq istəyirəm. Əgər qısa bir zamanda imtahana hazırlaşırsınızsa, bu zaman öyrənməli olduğunuz mövzulara diqqət eləməlisiniz. Yəni, hansı mövzunun daha önəmli, hansı mövzunun daha az önəmli olduğunu ayırmağa başlamalısınız və yaxud da hansı mövzular sizə əgər lazım deyilsə və imtahanda oxumayacaqsınızsa, bu zaman o bir fənnin bütün mövzularını oxumağa ehtiyacı yoxdur və əsasən oxumalı olduqlarınıza diqqət yetirməyiniz daha məntiqli olar və bunun sayəsində, belə deyək, qısa zamanda daha önəmli mövzulara diqqət ayırmış olacaqsınız. Əgər daha önəmli mövzulara vaxt ayırsınızsa, bu zaman imtahanda həmin mövzuları yazmağınız daha rahat ola bilər. Və eyni zamanda bunu da deyim ki, çalışın ki, əgər 10 dənə mövzunuz varsa tutaq ki, və sizin çox az bir zamanınız qalıb, bu zaman çalışıb hamısını tez-bazar oxumağa çalışmayın. Əksinə 5-6 dənə mövzu götürün, onları daha dərindən oxuyun və onları daha çox vaxt xərcləyin ki, həmin mövzular imtahanda qarşınıza çıxanda onları həm rahat yaza biləsiniz, həm də onları səhvsiz bir formatda bitirə biləsiniz ki, birincisi bal itkisi olmasın, ikincisi də tam bir formada biliyiniz olsun. Yəni, belə fikirləşin, 10 dənə mövzunu oxuyub, tez bazar oxuyub, səthi bilməkdənsə və imtahanda hamısını səhv yazmaqdansa, 5-6 dənə mövzunu oxuyub, deyək ki, 10 dənə sualınız varsa, 5-6 dənə sualı tam bir formatda yazmaq daha məntiqlidir deyə düşünürəm və sizə məsləhətim budur ki, çalışın, hər şeyin üzündən keçməyə çalışmayın qısa zamanda, çalışın, yavaş-yavaş hamısını mənimsəyin və nə qədər vaxtını çatdırırsa, çatdıra bilirsinizsə çatdırın, əgər geriyə qalan çox qısa bir zamanda artıq səthi oxuya bilərsiniz, hansılar ki, çatdırmadığınız mövzularda sadəcə üzdən bilik əldə eləmək istəyirsiniz. Yəni, fikrimcə bu daha məntiqli olar. Yəni, hamısını yola verməkdənsə, ən azından qısa, yəni, çox kiçik bir hissəsini yola vermək daha məntiqlidir. Üçüncü məsələtim isə özgüvənlə bağlıdır. Ümumiyyətlə, ətrafımdakı insanlardan bunu çox müşahidə eləmişəm ki, bildirinlər ki, biz hazır deyilik və yaxud da imtahanla bağlı qorxularım var və s.
Bunu nəzərə almaq lazımdır ki, əgər uzun bir müddətdə oxuyursunuzsa və effektiv formada oxumusunuzsa, daimi olaraq testlərdə, yəni böyük bir hissəsini eləyə bilirsinizsə, deməli artıq yetər qədərinizə oxumusunuz və müəyyən səhvlər ola bilər, diqqətsizlikdən olur və s. Və bunları nəzərə alaraq bunu deməliyəm ki, hətta bununla bağlı keçən bir video paylaşmışdım, yəni qorxunun özü deyilən bir ifadə işlətmişdim həmin videoda. Qorxu demək olar ki, fikrimizə həm tələbələrin, həm abituriyentlərin, həm də belə deyək, hər hansı bir önəmli bir hadisə olacaqsa bir insan həyatında qorxu onun ayrılmaz bir parçasına çevrilir və fikrimizə qorxu insana daha çox geriyə salır. Məsələn, insanlar tanıyıram ki, yetəri qədərincə bacarıqları var, amma sırf qorxuya görə imtihanlarında və yaxud da ümumi olaraq işlərində o qədər da uğurlu ola bilməyiblər. Buna görə də bunu nəzərə alın ki, qorxmalı olduğumuz tək şey məhz qorxunun özüdür. O səbəbdən də çalışın o qorxu hissindən uzaq olun birinci növbədə, daha rahat girməyə çalışın ki, imtihana. Bu zaman əminəm ki, daha çox, daha yaxşı bir performans göstərəcəksiniz. Çünki qorxu əlavə həyəcan və yersiz stres gətirir və bu streslə də istərsiniz imtihanda performansınız düşür. Və nəzərə alın ki, əgər uzun bir müddət oxumusunuzsa, deməli, orada yaxşı bir nəticə göstərə biləcəksiniz və müəyyən bir biliyiniz var və önəmli olan da budur. Əsas odur ki, nələrsə bilirsiniz və nələrsə tətbiq edə biləcəksiniz. Ona görə də bunu yaddan çıxartmayın, qorxmalı olduğumuz tək şey qorxunun özüdür və ona görə də qorxmaqdan qorxun, qalan heç nədən qorxmağa ehtiyac yoxdur. Beşinci, ən önəmli və sonuncu məsləhətim isə bundan ibarətdir ki, imtihanlara qarşı fikrinizi dəyişəsiniz. Ümumiyyətlə, insanlar imtihana hər şey kimi baxır və insan həyatında hər şeyin imtihan olduğunu düşünürlər və yaxud da imtihanların həll edici bir məfhum olduğunu düşünürlər. Düzdür, müəyyən imtihanlar var ki, bizim həyatımızda keçid nöqtələridir və onları keçməsək, biraz növbəti mərhələlərə keçmək çətin olur. Amma buna baxmayaraq, dediyim kimi, imtihanlar hər şey deyil və imtihanlar ən dəyərli qapıları açmır bəzən və onu da deməliyəm ki, imtihanlarda nə qədər uğurlu oluruqsa olaq, o biliklər əsasında bizim həqiqi biliklərimiz deyil. Xüsusilə bunu müşahidə eləmişəm ki, bəzi insanlar olur ki, yüksək bal toplayanlar istəyir abituriyent imtihanlarından, istəyir universitetdə və s. Amma onların bilikləri çox qısa müddətli biliklərdir. Ümumiyyətlə, biliklərin iki dənə növü var, qısa müddətli və uzun müddətli bir yaddaş deyilən bir şey var və bu imtihana qədər olan müddət onların qısa müddətli yaddaşında olur və qısa müddətli yaddaşda öyrəndikləri şeyləri imtihandan sonra tamamilə unudurlar. Bu o deməkdir ki, sadəcə o insanlar biliklərini müəyyən bir zaman dilimində təsdiqləyə biliblər. Yəni, bəzən olur ki, bir həftə keçir o imtihanın üstündən, həmin şeyləri həmin insandan soruşsaq, yəqin ki, bunun yarısından çoxunu unutmuş olacaq və imtihan xatirinə bunu hazırlaşmış olduğu üçün əslində bilikləri real deyil və əzbərçiliklə həmin imtihanı keçib. Və buna görə də mən imtihanlara bilik nümunəsi olaraq baxmıram, baxmayaraq ki, özüm də yüksək bal toplamışam, universitet dönəmində də ballarım yetər qədərincə yüksək olub. Buna baxmayaraq, mən imtihanlara hesab bilik olaraq baxmamışam, çünki imtihanlardan sonra bəzən elə olub ki, bəzi fənləri zaman-zaman gedib təkrarlamışam, onlarla bağlı məlumatlar almışam və yaxud daha da inkişaf etdirmişam. Çünki dediyim kimi, imtihanlar sadəcə müəyyən bir zaman dilimində bizim biliyimizi təsdiqləyə bilən bir şeylərdir. Düzü, biraz sonra verəcəyim indi bu anlayışı iqtisadçılar daha yaxşı bilər və yaxud da iqtisadiyyatda oxuyanlar daha yaxşı bilər. Üdm və yaxud da GDP deyilən bir şey var və ölkənin ümumdaxili məhsulunu ölçən bir vahiddir və bunun üçün müəyyən meyarlar var ki, onlar hesablanır və toplandıqdan sonra ortaya üdm çıxır və üdm ölkənin müəyyən bir dövrdəki iqtisadi inkişafını ölçmək mümkündür. İllər ərzində, məsələn, nə qədər məhsul istehsal edilir və yaxud da nə qədər pul qazanılıb ölkədə və s. Yəni, müxtəlif meyarlar əsasında ölçülür bu, təbii ki, dərinlərə girmək istəmirəm. Və dediyim odur ki, bu rəqəmlər adətən bir ölkənin həmin dövrdə olan iqtisadi inkişafını göstərir. Və əslində bəzən belə müəyyən detallar da var ki, real və nominal üdm deyilən müəyyən anlayışlar da var ki, əslində nə qədər inkişaf eləyib eləmədiyimizi göstərən bir dəyərdir. Eynən imtihan ballarımız da bunun kimi bir şeydir. İmtihanları da biz müəyyən bir dövrdə veririk. Tutaq ki, üdm adətən bir il ərzində ölçülən bir şeydir. İmtihanları da demək olar ki, bir il ərzində hazırlaşır, məsələn, abituriyent imtihanlarına və ildə bir dəfə olan bir şeydir. Və oradan yığdığımız bal bizim əslində arasında müəyyən bir dövrdə o bir il ərzində öyrəndiklərimizin toplusudur. Və bir ildən sonra hələ də o bilikləri saxlaya bilirsə, həqiqətən o balı, yəni həqiqi biliklərimiz olaraq hesab eləyə bilərik. Amma əminəm ki, 90% insan üçün demək olar ki, bu biliklər imtihandan həmin dəqiqə sonra demək olar ki, unudulur və bir həftə sonra həmin insandan eyni şeyləri soruşsan, 50%-dən çoxunu artıq həmin biliklərini unudub.
Niyə görə üdəmə və bunun bir-birinə müqayisə elədim? Dediyim kimi zaman dilim məsələsinə görə və bir zaman dilimində ölkənin performansının həmin meyar göstərdiyi kimi sizin də performansınızı imtahanlar göstərir, amma dediyim kimi bu imtahanlar sadəcə qısa müddətli bir formatda sizin biliyinizi göstərir və uzun müddətə keçəndə artıq yəni həmin imtahanla nələrsə eləmək mümkün deyil. Məsələn, müəyyən imtahanlar var ki, həmin imtahanların nəticələri müəyyən bir müddətə keçərli olur. Məsələn, IELTS imtahanı sadəcə 2 il ərzində keçərlidir. 2 ildən sonra yeni bir imtahan götürməlisiniz ki, ingilis səviyyənizi təsdiq edə biləsiniz. Yəni demək istədiyim odur ki, imtahanlara həddindən artıq dəyər və həddindən artıq həyati bir dəyər yükləməyin elə də bir mənası yoxdur. Çünki nə qədər həyati dəyər yükləyiriksə, bir o qədər onu yersiz bir formatda dəyərli eləmiş oluruq və əslində onun o qədər çox dəyəri yoxdur. Ona görə də sizə məsləhətim budur ki, uzun müddətli bilikləriniz üzərinə daha çox diqqət eləyəsiniz. Bir şeyi həqiqətən başa düşərək oxumaq, qısa müddətdə oxuyub öyrənməkdən daha qat-qat daha yaxşıdır. Və sizə məsləhətim bundan ibarətdir ki, stresə düşüb zaman itirməkdənsə, qorxmaqdansa və imtahana həddinə artıq dəyər yükləməkdənsə, uzun müddətli olaraq nələrsə öyrənməyə çalışın və fikrimcə bu daha effektiv bir metoddur. Bu videoda danışdığım prinsiplərin hamısını demək olar ki, mən öz həyatıma tətbiq edirəm və fikrimcə yetər qədərinizə yararlı praktikalardır. Şəxsən öz həyatıma tətbiq edirəm və faydasını gördüyüm üçün bunu sizlərlə də bölüşürəm. Və ümid edirəm ki, bu videoda danışdıqlarım sizin üçün yararlı oldu və ümid edirəm ki, bu video sizin üçün maraqlı oldu. Əgər videonu bəyəndinizsə, aşağıdan bəyənmə düyməsinə basmağı, dostlarınızla bu videonu paylaşmağı və ən əsası kanala abunə olmağı və dostlarınızı da bu kanala çağırarkən abunə olmağı deməyi unutmayın. Ümid edirəm ki, bu video kimi daha da maraqlı videoları gələcək həftələrdə daha düzənli bir formada da sizə çatdıra biləcəm. Və videonun sonuna gəldik. Ümid edirəm ki, video xoşunuza gəldi. Gələcək videolarda görüşənə qədər sağ olun, salamat qalın.